Dünyaca məşhur Femen qrupu Azal'ın Buta Airways şirkətinə qarşı etiraz aksiyası keçirib. Femen qrupunun yaydığı bəyanatda Azərbaycan Hava Yollarının törəmə müəssisəsi Buta Airways'in Ukraynaya təşkil etdiyi turlar zamanı bilet qiymətlərinin nisbətən ucuz olması və yalnız kişi müştərilərə qucaq açmasına etiraz edib. Rəsmi Azərbaycan şirkətinin belə bir addım atması, kişilərə yaxın xaricdə seksual münasibətlərə təşviq etməsi Ukraynada Femen aktivistləri tərəfindən hiddətlə qarşılanıb. Kiyevdə fəaliyyət göstərən və fəal qadınlardan ibarət olan Femen təşkilatının üzvləri uçuşa yalnız kişilərin daxil edilməsini əsassız sayıb və təcili olaraq Buta Airways-dən rəsmi olaraq üzr istənilməsini tələb edib.